Masazır qəsəbəsində çox gözəl yerdə belə bir 2 mərtəbəli 4 otaqlı həyət evimiz satışa çıxıb. Evimizin bu həyətidir, çox genişdir. 2 maşın çox rahatçılıqla daxil ola bilər evimizə. Belə bir 2 mərtəbəli kupçalı 4 otaqlı evdir. Kürsülüdür, qoşadaşdır. Sənədi kupçadır. Burada hündür zirzəmisi də var. Biraz səliqəsizlik var. Girib baxa bilərsiniz. Belə bir gözəl. Dəyərindən çox aşağı qiymətə satılır bu ev. Doğrudan da qiyməti 86 min manatdır. Belə evlər hansı ki 90-95 min manatdır. Bakı-Sumqayıt yolunun üstündə Riyad Ticarət Mərkəzi ilə üzbəüz yerləşir. Bax bu girən kimi koridordur. Burada sağda qonaq otağımız yerləşir. Burada həm mətbəx, həm də sanitar qovşağı. Bu evimizin birinci mərtəbəsi üçün sanitar qovşağıdır. Bu isə mətbəximizdir. Kombi, qaz, su, işıq, bütün xətlər çəkilib, kanalizasiya mərkəzidir. Burada yerləşir qardırob pilləkənin alt hissəsində. Ev 4 otaqlıdır. Birinci mərtəbədə deməli oldu belə bir koridor hissə, qonaq otağı, mətbəx, sanitar qovşağı. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və balkonu. Baxın. Pilləkən hissəsi də rahatdır, qalxmaq, düşmək çox rahatdır. Gördüyünüz 3 otaq evimizin yataq otaqlarıdır. Buradan da hər otağın işıqlarını yandıraq. Burada bir otağımızdır belə. Burada balkon olan otağımızdır. Burada üçüncü yataq otağımız. Çox səliqəli təmir olunub. Burada yerləşir sanitar qovşağı. Qiymət 86 min manat, real alıcı ilə endirmə olacaq. Telefon nömrəmiz 055 843 61 43. Buyurub əlaqə saxlaya bilərsiniz.